Güney Azərbaycanlılara ana dilində təhsili qadağan edən İran rejimi erməni məktəblərinin fəaliyyətinə hər tərəfli şərait yaradıb. 40 milyondan artıq Azərbaycanlının İranda bir məktəbi belə yoxdur. Bu barədə Azad İran Telegram kanalı bilgi yayıb. İran əhalisinin yarısını təşkil edən türklərin öz ana dillərində bir dənə belə məktəbi yoxdur. Türklərin öz ana dilində danışması belə yasaqlanır. Hətta indi təzə qanun çıxarıblar ki, birinci siniflərə gedəcək uşaqlar mütləq fars dilini bilməlidir. Yəni, fars dilini bilməyən uşaqları məktəbə almayacaqlar. Görürsünüzmü, nə qədər ayrı seçkilik var, nə qədər düşmən münasibət var və bunun qarşılığında ermənilərə qucaq açırlar, gəl-gəl deyirlər. Əlbəttə ki, bu da bizi bir yana qoya bilməz. Ona görə də Quzey Azərbaycan vətəndaşları olaraq, Azərbaycan Respublikasının vətəndaşları olaraq biz də zaman-zaman həyəcan təbili çalırıq və güneydəki soydaşlarımızın haqq və hüquqlarının qorunmasında sona dək onların yanında olacağıq. Yəni bunu biz dəfələrlə demişik, bundan sonra da deyəcəyik. İranı idarə edən Fars Molla rejimi nəhayət ki ağıllanmalıdır. Əgər onlar bunu etmirlərsə, deməli tək çıxış yolu qalır. Güney Azərbaycan Cumhuriyyətinin elan edilməsi, onun azadlığa qovuşması və ümumiyyətlə orada bütün məsələləri məhz Güney Azərbaycanlıların özlərinin həll etməsi. Mənə elə gəlir ki, ana dilinin qorunması, məktəblərin açılması, mədəniyyətin qorunması, tarixi abidələrin, təbii ehtiyatların qorunması və millətin faydasına istifadə edilməsi üçün tək çıxış yolu Güney Azərbaycan Cumhuriyyətinin qurulmasıdır. Onu da qeyd edək ki, ermənilər İranın İsfahan şəhərində yerləşən məktəblərinə qondarma soyqırımı mövzusuna aid xatirə lövhəsində vurublar. Elçin Əsəd, Qafqaz TV üçün.